Ölkəmizdə avqustun 16-sına gözlənilən hava şəraiti açıqlanıb. Belə ki, Milli Hidrometeorologiya Xidmətindən kanalımıza verilən məlumata görə, sabah Bakıda və Abşeron yarımadasında şimal-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 24-27, gündüz 35-38 dərəcə isti olacaq. Atmosfer təzyiqi 759 mm civə sütunu təşkil edəcək. Çimərliklərdə suyun hərarəti 27-28 dərəcəyə çatacaq. Sabaha gözlənilən hava şəraiti meteo əsas insanlar üçün əlverişlidir. Azərbaycanın rayonlarında mülayim şərq küləyi əsəcək. Bəzi dağlıq ərazilərdə qısa müddətli yağış yağacağı gözlənilir. Havanın temperaturu gecə 20-25, gündüz 34-39 dərəcə isti olacaq. İstənilən hava şəraitində hər birinizə xoş ovqat arzu edirik.